Onlar vətənimizin bütövlüyü, dövlətimizin suverenliyi naminə bir an belə tərəddüd etmədən savaşdılar. Canlarını bu müqəddəs yolda sipər etməkdən çəkinmədilər. Və milyonlarla torpaq həsrəti çəkən həm vətənlərinə Ali Baş Komandanın rəhbərliyi altında gözün aydın, torpağın azaddır dedilər. Dövlət şəhidlərimizin, ailə üzvləri və qazilərimizin hərtərəfli qayğı ilə əhatə olunmasını başınıza məqsəd kimi qarşıya qoyub. Yaşad marafonundan sonra start verilən yeni məşğulluq marafonu da özündə məhz bu mənəvi komponentləri ehtiva edir. Fərd müəllim, salam. Salam, əvvəla təşrifimizi qəbul edib, bizimlə həmsöhbət olduğunuz üçün sizə təşəkkürümüzü bildiririk. Və ilk olaraq təbrik edirik belə bir təşəbbüs üçün və təbii ki, Azərbaycanın sosial hədəflərinin reallaşdırılması baxımından da mühüm bir hadisə olaraq xarakterizə edilir. Ümumiyyətlə, məşğulluq marafonu biz humanitar və mənəvi aspektlərdən yanaşsaq necə dəyərləndirə bilərik? Biz ilk öncə söhbətimizdə buradan başlayaq ki, Cənab Ali Başkomandan Müzəffər İlham Əliyevin başçılığı ilə 44 günlük vətən müharibəsində qazanılan zəfərimizdən daha sonra Əmək və Sosial Müdafiəsi Nazirliyi, o cümlədən Nazirliyin bütün tabeli qurumlarında vətən müharibəsi iştirakçılarının, vətən müharibəsində hərbi əməliyyatlar zamanı yaralanmış qazilərimizin, eləcə də qəhrəman şəhidlərimizin ailə üzvlərinin sosial təminatlarının, məşğulluğunun, həmçinin onların sosial reabilitasiyasından həyata keçirilməsi məqsədi ilə bütün nazirliyin tabeli qurumlarında işçi qrupları yaradıldı. Bununla bağlı tədbirlər planları həyata keçirildi. Tədbirlər planlarında bir çox tədbirlər nəzərdə tutulmuşdu bu istiqamətdə. Bunlardan təbii ki, tədbirlər planının davamı olaraq Əmək və Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyində də alt tədbirlər planları həyata keçirildi və bu tədbirlər planlarına uyğun yerli qurumlarda işçi qrupları yaradıldı. Biz hər bir müharibə iştirakçısının, vətən müharibəsi şəhidinin, ailə üzvlərinin və hərbi əməliyyatlarda yaralanmış qazilərimizin evlərində olduq. Hər birinin sosial problemlərinə yaxından maraqlandıq və bu problemlərin tərkib hissəsindən biri də təbii ki, bu şəxslərin məşğulluğunun təmin olunması prioritet olaraq qarşımızda hədəf olaraq dayanmışdır. Dövlət tərəfindən həssas kateqoriyadan olan vətəndaşlarımızın problemlərinin həlli, onların rifah halının daha da yaxşılaşdırılması istiqamətində davamlı və sistemli tədbirlər həyata keçirilir. Müsahibi Mirmanın bir müddət öncə işlə təmin olması da geniş miqyaslı tədbirlərin tərkib hissəsidir. Mirman, salam. Salam, xoş gəldiniz. Xoş gördük. Neçə müddət işləyirsən artıq? Artıq 14 gündür. 14 gündür. İşindən razısan? Bəli, bəli. İstərdim tamaşaçılar səni yaxından tanısınlar. Vətən müharibəsinin iştirakçısısan. Hansı istiqamətdə döyüşmüsən? 26 yaşım var. Ağdam istiqamətində yəni iştirak edəmişəm bu müharibədə. Yəni işimdən də razıyam. Artıq yəni müraciət elədim məşğulluq idarəsinə. Yəni onlar da qəbul elədilər 2 ay müddətində işdən təmin olundu. 2 ay müddətində işlə təmin olunur. Əvvəllər işləyirdin, yəni vətən müharibəsindən gəldikdən sonra post-konflikt dövrü deyirik. Bəli, bəli. Bu zaman aralığında iş problemin var idi mi? Bəli, bəli, uzun müddət. Uzun müddət iş problemin var idi. İndi hazırda hansı işdə çalışırsan, hansı vəzifəni icra edirsən? Satış mütəxəssis üzrə çalışıram, yəni həm də mühasibat işidir. Belə. Çox sağ ol, işlərində uğurlar diləyirik. Siz sağ olun. Fərd müəllim, məşğulluq marafonu nə vaxta kimi davam edəcək və həyata keçirildikdən sonra, ümumiyyətlə, həyata keçirildiyi müddətdə nə dərəcədə əhatəli və effektiv olacaq? Məşğulluq marafonu bu ilin sonuna qədər aparılması nəzərdə tutulmuşdur, yəni açıqdır. Bütün işə götürən təşkilatlarımızdan, deməli, sosial məsuliyyət və həmrəlik prinsipləri çərçivəsində bu marafonda fəal iştirak eləməyə çağırış eləyirik ki, bütün işə götürənlərimiz aktiv qoşulsunlar bu marafona. İlk olaraq, təbii ki, bizim Əmək və Sosial Müdafiəsi Nazirliyi və onun tabeli qurumları marafonun startında bu işə
başlanğıcı vermişdilər və özləri ilk olaraq qeyd etdiyimiz kateqoriyadan, yəni mən bir daha aydınlıq olsun deyə qeyd edeyim, burada bu marafon nəzərdə tutulub şəhid ailə üzvləri və hərbi əməliyyatlar zamanı yaralanmış qazilərimizin məşğulluğunun təmin olması istiqamətində və bu istiqamətdə bütün işə götürənlərimizin bu marafonda iştirakını, deməli, aktiv iştirakını xahiş edirik. Şəhidlərimizin ailə üzvlərinin və vətən müharibəsində iştirak edənlərin işlə təminatı məşğulluq marafonunun əsas qayəsini təşkil edir. Bu təşəbbüsə qoşulanlar isə həm də vətənpərvərlik nümunəsi göstərmiş olacaqlar. Salam Elçin bəy. Xoş gördük, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Sizin iş fəaliyyətinizdə məşğulluq marafonu kimi belə deyək, layihələrə qoşulmaq, təşəbbüslərə qoşulmaq hansı çəkiyə sahibdir və sizin üçün hansı əhəmiyyətə malikdir? Ümumiyyətlə, biz məşğulluq idarələri ilə ən çox da 3 saylı məşğulluq idarəsindən bir çox layihələrimiz baş verir və biz bu yaxınlarda marafonun layihəsini işlətdikdən sonra könüllü olaraq qoşulmaq istədik bu layihəyə. Bu zamana qədər bir çox əməkdaşlarımızın işə qəbulunu həyata keçirmişik. Bunların içərisində qazilərimiz var, bunların içərisində şəhid ailələri var, bunların içərisində müharibədə iştirak etmiş, geri qayıtmış və işlərinə davam edən əməkdaşlarımız var. Bunların içərisində bizim öz əməkdaşımız olub, müharibədə iştirak edib yenidən qayıdanlarımız var. Belə şəxslərin sayı nə qədərdir? 300-ə yaxın əməkdaş sayımız olub, hansı ki, müharibədə iştirak ediblər. Çox təəssüf ki, 8 nəfər şəhid ailəmiz var. Onlara mümkün qədər şirkət çərçivəsində dəstəyimizi göstəririk. Digər qazi əməkdaşlarımız və digər müharibə vətəndaşlarımız isə bizlə hal-hazırda çalışırlar. Nəzərə alsaq ki, sosial dövlət modeli dünyada yaradılıb, ancaq Azərbaycan modeli öz nümunəviliyi ilə seçilir. Bu, ələxsus vətən müharibəsindən sonraki dövrdə, postkonflikt dövründə gözə çarpır. Şəhidlərimizin ailə üzvləri, qazilərimizə xüsusi diqqət göstərilir, xüsusi yanaşma sərgilənir. Bununla bağlı artıq müəyyən bir dövrdür ki, müxtəlif səbkidə marafonlar keçirilir, layihələr irəli sürülür. Biz Yaşat Marafonunun adını çəkə bilərik, digərlərinin. Artıq yeni bir marafona start verilib, məşğulluq marafonu. Bu marafonun əhatəliliyini necə qiymətləndirirsiniz? Ümumiyyətlə, Azərbaycan dövləti tərəfindən qarşıya qoyulan sosial prioritetlərin reallaşdırılması baxımından necə xarakteriz edərdiniz? Sosial müdafiə ehtiyacı olan və həm də Azərbaycan xalqı və dövləti qarşısında xüsusi xidmətləri olan bu qəbildən insanlara həm dövlətin, həm cəmiyyətin xüsusi münasibətinin olması təbiidir. Bu, birinci Azərbaycan xalqının qədirbirlərindən irəli gəlir, humanist siyasətdən irəli gəlir və cənab prezidentin də tapşırıqlarından, siyasi mövqeyindən, göstərişlərindən irəli gəlir. Bu qəbildən olan insanların mənzil məişət şəraitinin yaxşılaşdırılması, onların pensiya təminatı, pensiya təminatından əlavə olaraq digər sosial təminatları, müavinətlər verilməsi, təqaüdlər verilməsi, üstün mövqelər onlara nümayiş elətdirilməsi, ondan sonra onlara ehtiyacı olan əlillərimizə avtomobillərin verilməsi, digər güzəşlərdən şəhid ailələrinə 20-yə qədər güzəş nəzərdə tutulur, Qarabağ müharibəsi əlillərinə isə 15 güzəş və imtiyazlar nəzərdə tutulurdu. Söylədiyiniz məşğulluq marafonu da bu tədbirlərin bir davamıdır, silsiləsidir və xüsusi əhəmiyyət kəsb edən bir tədbirdir. Çünki əhalinin sosial müdafiəsində bütün dünyada qəbul olunmuş bir qaydadır artıq, bir sistemdir ki, ən etibarlı sosial müdafiə mexanizmi məşğulluqdur. İnsan öz məşğulluğunu təmin edərkən təkcə öz sosial təminatını, maddi ehtiyaclarını ödəmir, həm də özünün bir cəmiyyət qarşısında, devləti, vətəni qarşısında mənəvi ehtiyaclarını ödəmiş olur. Hər kəs istəyər ki, cəmiyyətin içində olsun, cəmiyyətin həyatında fəal iştirak eləsin, öz vətəninə, öz xalqına, öz faydalı olsun və yeni dəyərlər yaratsın. Bu mənada məşğulluq ən etibarlı bir sosial müdafiə mexanizmi, eyni zamanda insanı öz cəmiyyətinə və devlətinə bağlayan bir tədbirdir.
həyata keçirilən məşğulluq marafonu çox önəmli bir aksiyadır. Mən düşünürəm ki, eyni zamanda bu bizim mənəvi həmrəyliyimizin bir təcəssümüdür. Necə ki, bizim iqid oğullarımız 44 gün ərzində şücaət göstərərək bu bayramı bizə yaşatdılar və indi növbə bizimdir ki, biz onları yaşadıq. Və mən hər kəsi, bütün xalqımızı bu marafonda fəal olmağa çağırıram. Xüsus olaraq ümid edirəm ki, bizim iş adamlarımız, bizim qəhrəman qazilərimizin sağlamlıqlarına qoşmasında və işlə təmin olmasında fəal olacaqlar. Vətən müharibəsində ailəsini, oğlunu, atasını itirmiş vətəndaşlarımızın sosial diqqət və qayğı ilə əhatə edilməsi xalqın vətən uğrunda canından keçən şəhidlərə verdiyi dəyərin yüksək ehtiramın ifadəsidir. Bu həm də bizim müharibə qəhrəmanlarına olan vəfa borcumuzdur. Gəlin, yeni zəfər tariximizi yazan qəhrəmanlarımızın məşğulluqlarının artırılması, rifah halının yaxşılaşdırılması, onlar arasında işsizliyin minimuma endirilməsinə yardımcı olaq. Bütün işə götürənləri məşğulluq marafonunda fəal iştirak etməyə çağırıram. Qəhrəmanlarımıza birgə dəstək olaq. Mən hər bir şirkət, təşkilat, müəssisə rəhbərlərinə xahiş edərdim ki, bu məşğulluq marafonuna qoşulsunlar və şəhid ailələrini, Qarabağ ailələrini işlə təmin etsinlər. İnsanlıq halıdır. Birdən kimlərsə düşünər ki, yarıcan insanlar bizim işimizi apara bilməz, yaxud işimizdə hər hansısa bir ləngimələr yaranar. Amma mən hər birinizdən xahiş edirəm, bu fikirə düşməmişdən öncə birinci növbədə fikirləşək. Yarıcan hesab etdiyimiz insanlar bizə Qarabağ sevincini yaşadanlardır. Yarıcan hesab etdiyimiz insanlar işlərini ən layiqi formada yerinə yetirən oğullardır. Məşğulluğun təmin olması istiqamətində Nazirlik ilk addımları atmışdır. Qeyd edim ki, marafona start verildikdən sonra artıq 56 bizim işə götürən təşkilat artıq bu marafonda iştirak üçün müraciət etmişdir və ümumilikdə 76 vakansiya təqdim olmuşdur bu marafonda iştirak üçün 56 şirkət tərəfindən. Marafonun ilk günləridir, yüksək aktivlik müşahidə olunur, həm dövlət sektorunda fəaliyyət göstərən işə götürənlərimiz, həm özəl sektorda fəaliyyət göstərən işə götürənlərimiz, biz işgüzar terminologiyamızda bütün bunları ümumiləşdirib sosial tərəfdaşlarımız adlandırırıq. Sosial tərəfdaşlarımız marafona ciddi aktivliyi göstərirlər və vətən müharibəsi qəhrəmanlarının və vətən müharibəsi iştirakçılarının, eləcə də şəhid ailə üzvlərinin məşğulluğunun təmin olması istiqamətində işə qəbulla bağlı ciddi dəstək verirlər. İşə götürənlərin korporativ sosial məsuliyyət və milli həmrəylik prizmasından çıxış edərək dəstək göstərməsi məşğulluq marafonunun uğurunu şərtləndirən başlıca faktor hesab olunur. Məhz bu dəstək sayəsində böyük qələbəni bizə yaşadanlar dövlət qayğısını daha yaxından hiss edirlər. Şəbnəm xanım, salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Əvvəla, həm söhbətimiz olduğunuz üçün sizə təşəkkürümüzü bildiririk. Təşəkkür edirəm, mən sizə təşəkkür edirəm. Məşğulluq marafonuna qoşulmaq, ilk olaraq bunu aydınlıq gətirək, bir şirkət üçün nə ifadə edir? Bir şirkət üçün onu deyə bilərəm ki, hər birimiz Azərbaycan vətəndaşı olduğumuz üçün, məncə bu bir vətənpərvərlik ruhu kimi qeyd olunmalıdır və biz də bir şirkət olaraq hər bir qazilərimizə, şəhid ailələrimizə mütləq və mütləq şəklində məncə dəstək olmalıyıq. Və bunun üçün bizim kimi şirkətlərə də tövsiyəmiz olacaq. Tövsiyəm də odur ki, onlar da bizim kimi birgə şəkildə, bəli, aktiv şəkildə iştirak eləsinlər və dəstək olsunlar. Elmin, təbii ki, əsas sözünü sən cəhbədə demisən, ancaq xahiş eləyəcək ki, bizimlə də fikirlərini bölüşəsən. Artıq məşğulluq marafonunun üzvünə çevrilmişsən və tez bir zamanda işlə təmin olunacaqsan. Nə zamandan bəri işsizsən? İlk olaraq bunu soruşaq sən. Müharibədən gələndən bəri. Yəni əvvəl işləyirdin. Bəli, bəli, əvvəl işləmişəm. İndi nə cür işlə təmin olunmağı istəyirsən? Yəni bu cür marafonların təşkil olunmasının əsas məqsəd həm də vətəndaşlarımızın, xüsusilə də bax, sizin kimi qəhrəman oğullarımızın məmnunluğunun təmin olunmasıdır, onun rifah halının daha da yaxşılaşdırılmasıdır. Sənin fikirlərin bizim üçün, həm də bu marafonun təşkilatları üçün önəmlidir.
İnşallah ki, yəqin ki bu işlə bağlı indi müraciət eləmişəm. İnşallah ki tapılar bu mühafizə işi ilə bağlı, nəzarətçi işi ilə bağlı. Bəli. Yəni bu işlərdə işləmişəm. Əvvəllər təcrübəm var və istəsən ki həmin işdə işlədim. Bəli, bəli. Təcrübəm də var, işləmişəm də. İnşallah görək yaxşı olar. İnşallah. Bax, bu cür marafonların keçirilməsi üçün bir gənc olaraq, bir vətən müharibəsi iştirakçısı olaraq necə dəyərləndirirsən? Süper dəyərləndirirəm, yəni yaxşı dəyərləndirirəm ki, sağ olsunlar ki, belə bir marafon hazırlayıblar, yəni bizləri yada salıblar. Bir şirkət olaraq məşğulluq marafonu təşəbbüsünü necə dəyərləndirirsiniz və sizin digər sahibkarlara, işə götürənlərə müraciətiniz nə olardı? Ümumiyyətlə, biz şirkət olaraq bu əməkdaşlarımızın, bu insanların normaldan daha çox işə ehtiyac duyduqlarını düşünürük və mümkün çərçivədə onların dəyərləndirməsini aparılmasını istəyirik. Supermarket olaraq bizim məşğulluq idarəsinin istəyimiz və tələbimiz ondan ibarətdir ki, mümkün çərçivə bizim kriteriyalar uyğun gələn əməkdaşları bizə yönləndirsinlər və biz hər bir belə deyək şəraitdə çalışacağıq ki, onlara dəstək göstərək. Hansı növ işlərlə təmin edirsiniz? Şəbəkəmizdə kassir, administrator, satıcı, paketləyici, qablaşdırıcı, ofis heyətində olan vakansiyalarımız var, mühasib, insan resursları və s. Bu vəzifələr üzrə dəyərləndirə bilərik həmin yoldaşlarımızı. Əslində qalsa çox yaxşı fikirdir belə bir şey olması, həm onlar üçün, həm bizim üçün. Çünki bəzilərimiz onların borcundan çıxa bilmirik. Bu tip belə bir şeylərin olmağı da ki, bizi biraz rahatlaşdırır ki, sanki onlara kömək olmuş kimi belə rahat oluruq, yəni belə. Torpaqlarımızın alınması uğrunda canlarını ortaya qoyan igidlərimiz üçün, yəni nə deyiləsə, yəni biz onları borclu qalırıq. Onlara nə versəydi, yəni azdır onsuz da, evdir, işdir, yəni dövlətimizin onları hər zaman düşünməsi bizim üçün önəmli bir məqamdır. Yəni belə bir hadisənin olmağı çox tədqirə layiqdir. Yəni alqışlayıram buna görə də məşğulluq idarəsini, çox gözəl. Yəni biz indiki dövrdə şəhidlərimizə və qazilərimizə çox borcluyuq. Onların işlə təmin olunması, onların ailə üzvlərinin işlə təmin olunması çox gözəl olardı. Bizim bugünkü gündə burada bu cür hərəkət eləməyimizin, yəni gedib gəlməyimizin əsas o simaları həmin şəhidlərimiz, qazilərimizdir. Bizim təkcə hökumət yox, ümumiyyətlə hər birimiz qazilərə kömək eləməyə borcluyuq. Onları işlə təmin eləmək hər birimizin borcudur. Şəhidlərə bizim hamımızın borcu var. Qazilərə də həmçinin. Bütün şəhidlərin qarşısında baş əyirik. Analarını, atalarını Allah səbir versin deyirik. Onları da işlə təmin eləmək də hər bir sahibkarın borcudur ki, onlara kömək eləsin. Məşğulluq marafonunu mən alqışlayıram, mən dəstəkləyirəm və hesab edirəm ki, bu məşğulluq marafonuna hər birimiz qoşulmalıyıq. Hər kəs qoşulmalıdır və Azərbaycanda buna kifayət qədər bizim iş yeri imkanımız və potensialımız var. Yeni yaranan iş yerlərini hələ mən bir kənara qoyuram. Mövcud iş yerləri kifayət edər ki, bütün şəhid ailələrini, Qarabağ qazilərini və veteranlarımızı biz qısa müddətdə işlə təmin edək. Bu gün Azərbaycanda 1300-dən çox iri özəl obyektlər fəaliyyət göstərir. İri sahibkarlıq subyektləri var, 1300-dən çox. 2500-dən çox orta sahibkarlıq subyektləri var. 3700-dən artıq isə dövlət büdcəsindən maliyyələşən təşkilat və müəssisələr var. Bütövlükdə götürüləndə 8500 müəssisənin hər birisi 2 ya 3 şəhid ailəsi olsun, Qarabağ qazisi olsun, veteranımız olsun, işə götürsə, ilin sonuna qədər bu qəbildən olan insanların sosial müdafəsini və məşğulluğunu tam təmin edə biləcək. Əminəm ki, məşğulluq marafonunun ideyasını hər kəs bəyənir və dəstəkləyir. Mən də fürsətdən istifadə edib, buradan iş adamlarına müraciət etmək istəyirəm. Şirkətlərə, qurumlara,
gəlin, bizə böyük qələbəni yaşadan oğul və qardaşlarımızı dəstəkləyək, qazilərimizə dəstək olaq. Gəlin, şəhid ailə üzvlərinə dəstək olaq, onları işlə təmin edək. Əziz dostlar, bu vacib anda həmrəy olmağımız çox önəmlidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən yaradılmış şəhid ailələri və qazilərin məşğulluğun artırılması marafonuna mən də qoşuluram və bu təşəbbüs üçün onlara təşəkkürümü bildirirəm və buradan iş adamlarına, idarə və təşkilatlara səslənirəm. Gəlin şəhid ailələrimizin və qazilərimizin işlə təmin olunmasında yaxından iştirak edək. İştirak etmək üçün bax, onlar hansı prosedurları tətbiq etməlidirlər? Demək, dövlət işə götürənlərimiz qeyd olunan kateqoriyalardan şəxslərin işə qəbulu üzrə prosesdə iştirak eləmək üçün Dövlət Məşğul Agentliyinin rəsmi internet saytında dma.gov.az, yəni Dövlət Məşğul Agentliyinin baş hərfləri dma.gov.az internet saytına daxil olurlar. Saytda layihələr bölməsində məşğulluq marafonu seçilməklə həm məşğulluq marafonu haqqında məlumatlar əldə edirlər, həm də bu portal vasitəsilə yaradılmış xüsusi pəncərədən öz müraciətlərini Dövlət Məşğulluq Mərkəzinə bildirirlər, öz vakansiyalarını yerləşdirirlər və toplanmış vakansiyalar Dövlət Məşğulluq Agentliyində təhlil olunur. Bu barədə işə götürənlərlə deməli, ciddi iş aparılır və onlara bu istiqamətdə geri dönüş olunur və onlarla iş aparılır bu istiqamətdə. Məşğulluq marafonuna ilk qoşulan müəssisələrdən birisiniz. Bundan öncə bu qəbildən olan hansısa bir marafonda və aksiyada iştirak etmişsiniz? Biz ümumiyyətlə 3 saylı məşğulluq idarəsi ilə uzun müddətdən əməkdaşlıq eləyirik və artıq çox saylı onların bizə göndərişi əsasında işçiləri bizim şirkətimizə işə qəbul eləmişik. Biz vakansiyamızı da e-sosial şəbəkə vasitəsilə yerləşdirmişik artıq. Elə işə götürənlərimiz üçün də düşünürəm ki, maraqlıdır və bəlkə də kimlərsə, hansısa qurumlarsa çətinlik yaşayırlar. Bax, bu marafonda iştirak etmək üçün hansı prosedurlardan keçdiniz? Öncə, demək, bu yeni layihə. Layihəyə qoşulmaq üçün biz linka daxil olduq. Bəli, elektron variantda. Elektron variantda, bəli, linka daxil olduq. Linkdan bizim, deməli, 3 vakansiyamızı yerləşdirdik. Sürücü, sürücü köməkçisi və satış təmsilçisi. Bildiyiniz kimi bizim şirkət dağıtım şirkətidir və sırf bu işçilərə ehtiyac olduğu halda biz bu vakansiyaları yerləşdirdik. Ondan sonra E-sosial şəbəkəsində həmən bu vakansiyalarını aktiv olduğunu qeyd elədik və Neçə müddət ərzində sizə cavab gəldi? Yəni, çox tez bir zamanda gəldi. Yəni, demək olar ki, yəni, gün ərzində onlar baxılır və artıq yeni gündə, yəni növbəti gündə bizə cavab gəldi. Bu kateqoriyadan olan vətəndaşlarımız istənilən vaxt yaşadıqları ərazidəki məşğulluq mərkəzlərinə müraciət edə bilərlər. Qeydiyyatdan keçirildikdən sonra isə tez bir zamanda işsizlik problemləri aradan qaldırırlar. Salam. Salam, əleyk. Hoş gördük. Hoş günlər olsun. Əvvəla özünüzü təqdim edin. Vəliyev Hüseyn Bayramoğlu, Bakı şəhər Nərimanov rayonunun Keçilik hekayəti ünvanında qeydiyyatdayım. Hüseyn, sən də işsizsən. Bəli. Və ələ xüsus vətən müharibəsində iştirak eləmişsən. Böyük qələbədə pay sahib olan vətəndaşlarımızdan, igid oğullarımızdan birisən və məşğulluq marafonunu çərçivəsində artıq tez bir zamanda işlə təmin olunacaqsan. Ümumiyyətlə, harada döyüşmüsən, döyüş yolun barədə ilk olaraq bizə məlumat verir, daha sonra isə məşğulluq marafonuna qoşulmağın barədə. Məni öz idarələrinə dəvət edilər, elədilər, bu marafon barəsində müəyyən qədər məlumat verdilər, qısa bir müddətdə işsizliyin aradan qaldırılması ilə bağlı məlumat verdilər ki, yəni narahat olmayın. Qısa bir müddətdə ən azı, ən müharibə iştirakçısı olduğunuz üçün bizim yəni borcumuzdur sizi işlə təmin eləmək.
Mən də təşəkkür edirəm. Bu cür marafonların keçirilməsini necə qiymətləndirirsən bir qazi olaraq? Birinci, ölkə rəhbərinin bu təşəbbüsə yəni böyük diqqət göstərməsi, şəhid ailələrinə, müharibə qazilərinə, həmçinin müharibə iştirakçılarına qarşı göstərdiyi diqqətin yəni sayəsində yaranıb. Neçə müddət idi işsizliyidin, qardaş? Mən müharibədən qabaq işləyirdim, işim var idi, öz xırda biznesim var idi. Müharibədən sonra o işimi itirdim. İndi müharibədən sonra gəldim bura, qeydiyyatdan keçdim. Şükür olsun Allah ki, indi qeydiyyata aldılar, qısa bir müddətdə söz veriblər ki, işlə təmin edəcəklər. Şəhidlərimizin ruhu qarşısında baş əyirik, qazilərimizin hamısına can sağlığı diləyirik və onların işlə təmin olunması çox vacib məsələdir. Çünki onların işlə təmin olunması gələcək, indiki və gələcək nəsildə də bir ruh yüksəkliyi yaradır ki, vətən onların qədrini bildi, onları işlə təmin elədi, onların dolanışığının qayğısına qaldı. Qazilərin də yəni görmüşəm, çox görmüşəm, yəni işə qəbul eləmirlər, işdən problemlər yaşayırlar. Məşğulluq xidmətində bu təşəbbüsünü təqdirə layiq görürəm. Çünki onlar da işləmək istəyir də, ola bilər əlil olsunlar, amma onların da görə biləcəyi bir işlər var. Bu günlərin bizim Qarabağa, Şuşaya, Laçına gedən yolda bizə zəfər daşıyan insanların işlə təmin olunmağı sevindirici aldı. Mən şəxsən özüm də özünə məşğulluq çərçivəsində bu haldan istifadə etmişəm və gözəl qarşılayıram və bunu yaradan insanlara, sahibkarlara, başda cənab prezidentimiz olmaqla hər bir insana təşəkkürümü bildirirəm. Təbii ki, şəhid və qazi ailələrinə işə götürmə prosesində xüsusi diqqət ayrılması yaxşı bir haldır, bunu alqışlayırıq. Yaxşı olardı ki, bu prosesdə digər işə götürənlər də daha maraqlı olsunlar, daha çox şəhid və qazi ailələri işlə təmin olunsun. Müharibə getməmişlər qabaq, onların iş yerləri var idi də, işlə təmin olmuşlar onlar. Lakin gələndən sonra onlar bəzi 50 dərəcələri aldılar və işlərdən məhrum oldular hal-hazırda. Ona görə də Dövlət Məşğulluq Agentliyi onlara iş yerlərinin ayrılmasında böyük köməklik etməsi çox qürur verici bir durumdur. Dövlət Məşğulluq Agentliyinin yerli qurumlarında, bütün yerli ərazi məşğulluq mərkəzləri yerli qurumlarında vətən müharibəsi zamanı yaralanmış qazilərimizin və həmçinin şəhid ailə üzvlərimizin müraciətlərinin qəbulu ilə bağlı müvafiq qruplar yaradılmışdır. Bizim vətən müharibəsində yaralanmış qazilərimiz və şəhidlərimizin ailə üzvləri yerli məşğulluq mərkəzlərinə müraciət edə bilərlər bu layihə ilə bağlı və onların belə deyim də, hər biri diqqətlə incələnir, diqqətlə onların müraciətinə baxılır və işə götürənlərimiz tərəfindən onların təqdim elədikləri vakansiyaların tələblərinə uyğun olaraq seçilərək işə götürənlərimizə onların işə qəbulu ilə bağlı deməli, müraciət olunur. Çox sağ olun, uğurlar diləyirik. Siz sağ olun, mən bir daha bütün işə götürənlərimizi bu prosesdə aktiv iştirakçı dəvət edirəm. Bu milli həmrəliyidir, bu bizim və qəhrəmanlarımızın ailə üzvlərinin məşğulluğun təmin olunmasında sosial məsuliyyət çərçivəsidir, sosial həmrəyliyidir. Mən bir daha fürsətdən istifadə edib sizə təşəkkürümü bildirirəm ki, bizə bu marafonda dəstək verirsiniz. Bizim və bütün vətəndaşlarımızın düşünürəm ki, bu mənəvi borcudur. Mən istərdim bu çağırışa qoşulun. Biznesin cəmiyyət qarşısında korporativ sosial məsuliyyəti var. Biznes indiyə qədər ədalət naminə deyək ki, şəhid ailələrinə, qazilərimizə əhəmiyyətli dəstək göstərib və inanırıq ki, bu çağırışdan sonra onlar deyək şəhid ailələrinin, əmək qabiliyyətli üzvlərinin, qazilərimizin məşğulluğunun təmin olunması üçün, onların layiqli məşğulluğunun təmin olunması üçün addımlar atacaqdır və bu problemin həllində deyək, dövlətimizin yanında olacaqdır. Mən də bu xeyirxah marafona qoşularaq, ölkəmizin dəyərli iş adamlarına üzünü tutub demək istəyirəm ki, vətənimizin azadlığı uğrunda canından keçmiş
şəhid ailə üzvlərinin və vətən müharibəsində yaralanmış qazilərimizin işlə təmin olunmasında gəlin daha da fəal iştirak edin. Çünki bu bizim vətəndaşlıq borcumuzdur. Mən burada müraciət edirəm Nazirlik və Komitə rəhbərlərinə, şirkət rəhbərlərinə, səhmdar cəmiyyətlərin rəhbərlərinə, publik hüquqlu şəxslərə, hansı ki onlar həm dövlət büdcəsi vəsait hesabına, həm özlərinin özəl fəaliyyəti hesabına iş yerləri yaradırlar və yarada da bilərlər. Onlar bu məşğulluq marafonunda qoy fəal iştirak eləsinlər. Azərbaycanda yüzlərlə xarici və müştərək şirkətlər fəaliyyət göstərir. Mən onların rəhbərlərinə müraciət edirəm. Xüsusilə TÜSİAB-ın rəhbərinə, Türk İş Adamları Birliyinə mən müraciət edirəm ki, qoy həmişə olduğu kimi Türkiyəli qardaşlarımız burada da bir nümunə göstərsinlər və digər şirkətlərə, digər xarici iş adamlarına bir nümunə olsunlar. Azərbaycan, Almanya, Azərbaycan, Amerika, Azərbaycan, İtaliya, Azərbaycan, Türkiyə İş Adamları Birliyinə müraciət edirəm. Palatalarına müraciət edirəm və onlar da qoy bu fəal iştirak etsinlər bu marafonda. Eyni zamanda mən bizim özəl sektorda çalışan tibb sahəsində olan özəl sektora müraciət edirəm. Universitetlərimizə müraciət edirəm. Orada da xeyli iş yerlərimiz var. Eləcə, bax, televiziya şirkətləri, qəzetlər, bunlar hər birində biz 2-3 adamı işə götürmək imkanımız var axıdır. Və onlar görə də hesab edirəm ki, burada biz fəal iştirak eləməliyik. Və bu prosesdə dövlət öz işini görür. Amma dövlətlə yanaşı bizim cəmiyyətimiz də fəal olmalıdır və hesab edirəm bu adamları, bu qəbildən olan insanları biz məşğulluq proseslərinə aktiv şəkildə cəlb etsək, bir sıra problemlər həll olacaq. Eyni zamanda onların, xüsusən o qazilərimiz yenidən cəmiyyətə qayıdacaqlar, yenidən cəmiyyətə tövbə verəcəklər, yenidən öz sosial adaptasiyalarını, inteqrasiyalarını həyata keçirə biləcəklər ki, bu da onların gələcək həyatında yeni xoşbəxt anların baş verməsinə səbəb olacaqdır. Hörmətli tamaşaçılar, Obyektiv verilişinin növbəti buraxılışını izlədiniz. Vətən müharibəsindəki şəhidlərimizin ailə üzvlərinə və qəhrəmanlarımıza dəstək olmaq bu və ya digər formada hər birimizin əsas amalına, həyat fəlsəfəsinə çevrilməlidir. Yalnız bununla bizi yaşadanları yaşada, qəhrəmanlarımızın ruhuna dərin ehtiram göstərmiş olarıq. Unutmayaq, biz hər zaman birlikdə güclüyük. Sağ olun, salamat qalın. Göstermiş olacaklar. Sözsüz ki çıkacaklar.